Bu video 2018. yılın Mart ayının 29'unda yazılıb. Bu videoda bir şehir var. Şehrin adı Kentten Gelen Şekil. Dünen şekil aldım, kentten gelipti. Gördüm vətənimin ulu dağların, rəngarəng çiçəkli meyvə bağların. Yaz gelip, geyinib sanki təzə don, yaşıl düzənliyi, həm yamacları. Yerdə qar qalmayıb, quruyub torpaq, asta külək əsir, titrəyir yarpaq. Həsrətlə baxıram, partlayır ürək, baxmaqla təsəlli, alıram ancaq. Ehtiram Sibirdə yazıb bu şeiri, soyuq məhv eyləyir həyatı, ömrü. Mart ayı qurtarır şaxtası 30, sümüyüm həm qanım donubdur onsuz. Vətən istisidir isidən məni, vətənsiz etməsin Allah düşməni.